Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində jurnalist Jamaz saytının baş redaktoru Fikrət Fərəməzoğlunun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Proses saat 4-də başlamalı olsa da, saat 5-də baş tutub. Fikrət Fərəməzoğlunun vəkili Elçin Sadıqov Kanal 13-ə danışıb. Zərər çəkmiş kimi tanınmış Mehman Asanovun dindirilməsi davam etdi, mənim suallarımla davam etdi məhkəmə və o ifadələri istintak materiallarının açıq-aşkar ciddiyyət təşkil elədi və burada bir daha sübut edir ki, həm bu cinayətçi burama bir cinayətçidir. Fikrət Fərəməzoğlunun heç bir təqsiri yoxdur. Məhkəmə təxirə salınmış vaxtı qurtarmasına əlaqədar 27 yanvar 2017-ci saat 16:00-da da davam edəcək. Jurnalistin həyat yoldaşı Faiqə Nüsrəti ona və yoldaşına haqsızlıq edildiyini, heç bir qanun çərçivəsinə sığmayan hərəkətlərə yol verildiyini bildirdi. Siqareti vermirlər biləsinə. Görün, bunlar nə qədər tapşırmış proses gedir ki, hamıdan 20 manat, 30 manat alırlar, qoyurlar yeməyin, siqaretin verirlər. Mən siqaret verəndə, yemək verəndə götürmürlər. Niyə mənə təzik eləsinə? Mənim bilim bandat deyil, bil, mənə heç nə təsir eləməz. Fikrət bir burada, bir burada, əlimdən alsan da buradadır. Biz qayıdacaq, biz xoşbət həyatımıza davam edəyək, amma siz həmişə üzrə duranlıq eləyəcəksiniz, həmişə hamıyı bura salacaqsınız, axırda da özünüz gələsiniz bura. Bilirsiniz necədir? Mən Fikrətə narahat olanda bilirsiniz nə yadıma salıram? Məsələn, qonşuda qapı bağlanır, mənim uşaqlarım hücum edir qapıya, yaxşı? Onlar narahat olanda ki, ata gəldi, ata gəldi. Mən o dəqiqə özümdə güc tapıram və deyirəm ki, Allah, sən özün görürsən. Allah, sən özün görürsən. O mehman var, o mehman, təfədəndir mənə icarib. O deyir ki, bir şeydir, mən davernusla idarə edirəm. Davernusla idarə etsən, əsl adam gəlsin bu, əsl adam gəlsin. Bunların vəhşiliklərini gördüm, beyəxlamı saat 4-də məhkəmə təyin edəmişə, saat 5-ə salmışım. Getmişəm, arxa qapıdan vəkilindən görüşəm. Burada mühafizə mənim çinimdən itəlir ki, vəkilindən sən görüşə bilməsən. Öz marka, bilirsiniz, öz marka, həmişə pis adam, öz markam başqa adama yapışır. Özlər teröristdirlər, banditdirlər, cinayətkardırlar, öz markalarını başqasına yapışdırlar, Fikrətə yapışdırırlar. Gedin, duverin ki, Fikrət kimin, adam kimin bir havası olursunuz orada. Ömrümün axırı nəcan Fikrətin arxasındayım, neynəsəz də? Bunu bilin, bunu bilin. Fikrətin arxasından mən daha geri çəkilməyəcəm. Ömrümün axırınacaq Fikrətin arxasındayım. Siz deyirsiniz, bəs Fikrət orada təhdir. Məhkəmə prosesi yanvarın 27-si saat 16:00-da davam etdiriləcək.